Elhamdülillahi Rabbil Alemin ve salatu vesselamu ala nebiyyine Muhammedin ve ala alihi ve sahbihi ecmain. Cahillik büyük bir beladır ve hastalıktır. Hem kalbin hastalığıdır, hemçinin de içtimaiyetin hastalığıdır. Kur'an-ı Kerim'de cahillik üç şeye nispet olunur. Birincisi, kalplerin cahil olmasıdır. Bu da yine de getirir neticede ümumi fesada çıxardır. İkincisi odur ki, hökmü cahillik, yani cahilliyle hüküm vermek. Bu da yine getirir, büyük bir fesadla karşılaşır. Üçüncüsü odur ki, kadınların cahilliğe düşmesi. Ve bu da yine de cemiyetin harab olmasına, fesad olmasına getirir, çıxardır. Ve dördüncüsü, cahilcesine təəssüf keşdi etmek. Kur'an-ı Kerim'de beləcə cahilliği dört şeye nisbət olunmaqdadır, az önce dediklerimiz kimi. İndi gəlin, həmin ayetlerle Kur'an-ı Kerim'de yaxından tanış olaq. Uca Allah Teala buyurur ki, يَظُنُّونَ بِاللَّهِ غَيْرَ الْحَقِّ ذَنَّ الْجَاهِلِيَّ. Onlar Allah barədə haqlı olmayaraq cahiliyyət zənninə düşdülər. Onlar Allah barədə haqlı olmayaraq cahiliyyət zənninə düşdülər. Zənnin yeri haradı? Qəlb. Və beləcə qəlbə Allah Teala cahili nisbət etdi. Çünki onlar cahilcəsinə Allah barədə pis zənn etdilər. İkincisi, az öncə dediyimiz kimi, hökm. Cahilliyle hüküm verir. Birincisi Ali İmran Suresi 154, ikincisi isə Maide Suresi 50. ayetdir ki, Uca Allah Teala belə buyurur. Əfə hükməl cahilliyyəti yabğun, yoxsa onlar cahilliyle hüküm vermək istəyirlər, yoxsa onların rəğbəti istəyi cahilliklə hüküm verməkdir. Və mən əhsən min Allahi hükmən, Allah'dan daha gözəl hüküm sahibi kim ola bilər? Bu da hüküm. İkincisi, qadınlar barədə, qadınların cahiliyyə düşməsi, Uca Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, Əhzab Suresi 33-cü ayədə, وَقْرَرْنَ ف۪ي بُيُوتِكُنَّ Onlar qoy öz evlərində qərar tutsunlar, yəni qadınlar. وَلَا تَبَرَّجْنَ تَبَرُّجَ الْجَاهِلِيَّةِ الْاُولَى Onlar cahillikdəki kimi açıq-saçıq geyinməsinlər. Baxın, bu açıq-saçıqlıq da yenə nəyə nisbət olduğu cahilliyə. Və nəhayət, dördüncüsü, Uca Allah Teala Kur'an-ı Kerim'de buyurur ki, اِذْ جَعْلَ الَّذ۪ينَ كَفَرُوا ف۪ي قُلُوبِهِ بِالْحَم۪يَّةِ حَم۪يَّةَ الْجَاهِل۪يَّةِ Küfredenler cahilliğe təəssübkeşliğine kapandılar. Hükmedenler, küfredenler cahilliğe təəssübkeşliğine kapandılar. Bu da gelir Kur'an-ı Kerim'de Fetih Suresi 26. ayette. Ve böylece gördüğünüz gibi cahiliyet hükümde, cahiliyet təəssüb keçdikdə, cahiliyet kadınların açıq-saçıq geyinməsində ve həmçinin de cahiliyet qəlblərin xəstəliyindən ki insanlar pis zənnlərə düşürlər. Ona göre insan çalışmalıdır ki öz üzerinden cahilliyi kaldırsın. Cahilliyi de kaldırmağın bir yolu vardır, o da elm öyrənmək. İnsan haqqı bilməsi, haqqa tabi olması, təəssüf keçdikdən uzaq durması, qəlb xəstəliklərdən, loğalıqdan, təkəbbürlükdən, boş yerə, haqsız yerə təəssüf çəkməkdən uzaq durması. Həmçinin ələxsus da qadınlarla məxsusi olaraq qadınların açıq-saçıq gəzməkdən uzaq durmaları, öz iffətlərinin qorumaları, bu da hamısı nədir? Cəmiyyətin qorunması və sağlam, möhkəm, güclü bir cəmiyyətə gətirib çıxartmasıdır. Uca Allahdan istəyirin ki, bizim üzərimizdən cahiliyyətin hər bir türün qaldırsın və ən doğrusunu Allah bilir. Əxru dəvanə ən ilhamdülillahi Rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə əlihi və sahbihi əcməyin.